Aparıcı Zar Bağşəliyev görünüşündə dəyişiklik edərək saqqalını qırdı. Yeni görünüşdə fotosunu paylaşan aparıcı izləyicilər tərəfindən bəyənilmir. Zar Bağşəliyev Zar Günay proqramında Instagram səhifələrindən danışıb. O bildirib ki, getdikcə səhifədə fəallıqları azalır. "Bəs sən edirsən ki, pul ödəyəsən. Ona görə də cəmaət ordan çıxıb TikTok-a gedir. İnsanlar oradan pul qazanır. O gün 4 dəqiqə açdım, 2 dollar pul qazandım." yarışmalar edib pul qazanırlar. Instagram nə edir? Aktivliyini qəsdən azaldı ki, ödəməyib irəli gedəsən. Instagram izləyici sayını azaldı, paylaşımları görən insanların sayını məhdudlaşdırır və ya zəif qeyd edir. Aktrisa Aysel İbrahimova sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Qalativi xəbər verir ki, Aysel Instagram hesabında yeni foto paylaşıb. Fotoda onun həyat yoldaşı, klarnet ifaçısı Hüseyn Məmmədovlu da yer alıb qeyd etdik ki cütlük hər ikisi ikinci dəfə ailə qurub